vardır ki, dodaqlarda açar güllərini. Sevgi vardır, biraz da qar kimi, rüzgar kimidir. Sevgi vardır, oxudur qəlbində bülbüllərini. Böylə sevgi mənim, ruhuma oxşar kimidir, əziz tamaşaçılar. Elə ilk olaraq ölməz şairimiz Mikail Müşfiqin şeiri ilə başladım verilişimi. Hər zamanki olduğu kimi bugün də verilişimizdə ədəbiyyatımızı sevən, ədəbiyyatımıza dəyər verən şairim qonağımız olacaq. Həm söhbət olub yaradıcılığı ilə tanış olacağıq. Mən çox danışmadan elə istərdim ki, qonağımızı sizə təqdim edeyim. Qonağımız bizim dəyərli şairimiz Nurəddin müəllim Laçınlıdır. Nurəddin müəllim müxtəlif illərdə Respublika mətbuat şeirləri işıq üzü görüb, son dövrlərin Yurt, Məşəl, Xəzər jurnallarında, bütün Azərbaycan, Ədalət qəzetlərində mütəmadi şeirləri çap olunub. Yurt Ədəbi jurnalına əməkdaşıdır, Azərbaycan Jurnalistlər Birliyinin üzvüdür, Qızıl Qələm, Mikail Müşfiq mükafatına layiq görülmüşdür. Nurəddin müəllim, xoş gəlmişsiniz verilişimizə. Elə bugünkü verilişimiz tam sizə həsr olunub, sizin şeirinizlə, sizin şeirlərinizi dinləyib, sizinlə həm söhbət olacaq, yaradıcılığınızla tanış olacaq. İstərdim ki, elə özünüz haqqında danışasınız. 1958-ci il avqust ayının 4-də Laçın rayonu Mığdar kəndində dünyaya göz açmışam. Müəllim ailəsində atam Bilal müəllim çox savadlı müəllim olubdur. Mənim özümə də dərs deyibdim. Göz açdığım gündən, təbiəti görəndən özümün bu təbiətə, şeirə çox böyük bir marağım olubdur. Mən orta məktəbi 75-ci ildə qurtarmışam və həmin ildə Bakı şəhərində keçmişdə Politexnik İnstitutu deyilirdi. Hal-hazırda Texnik Universitetin birinci kursuna qəbul olmuşam. 84-cü ildə də həmin institutu qurtarmışam. Müxtəlif vəzifələrdə çalışmışam və vəzifələrdə çalışdığım vaxtlarda da mənim bu şeirə marağım olubdur. İlk şeirimi birinci dəfə 75-ci ildə Gəncə şəhərində gedəndə qohumumuzda mənim atamın bir qardaşı müharibədə itkin düşmüşdü, Xanlar əmim. Xanlar əmimin haqqında söhbət düşəndə mən kövrəldim və ilk şeirimi də həmin gündə yazmışam. Çox gözəl, Nurəddin müəllim. Ondan sonra da mütəmadi olaraq mən şeirimi yazırdım, lakin mənim həyatım çox keşməkeşli olmuşdur. Başıma çox hadisələr gəlmişdi, daim yerlərim dəyişilmişdi. İnstitutla əlaqədar, başqa hadisələrlə bəlaqədar. Ona görə də mən öz bu aparıcı, yaradıcılıq fəaliyyətimi vaxtında bunu kitab çıxartmaq heç o qədər də fikrinə düşməmişdim. Səbəbi də bu idi ki, böyük dahi şairlərin yanında mən yazım, yaradım, deyim mən də şairəm, onların yanında heç mən özümü şair kimi, özümə şair deməyə heç indi də şair demirəm, qoy mənə başqaları şair desin. Özümə şair deməyə, necə deyim, özümə sıxışdırmırdım ki, bizim Nizami kimi, Füzuli kimi, Səməd Vurğun kimi, Mikail Müşfiq kimi gözəl şairlərimiz var, dəyərli şairlərimiz var. Onların yanında biz özümüzə şair deməyimiz də elə bilərdim ki, mənim üçün bu sadəlövhlük olardı. Sonra mən yavaş-yavaş bu şeirləri yazmağa başlamışam müxtəlif vaxtlarda. Ancaq bir dəfə bir xalam oğlu dedi ki, indi kitab oxuyan yoxdur deyin, məni həvəsdən saldırdı. Mən əvvəl istəyirdim ki, bu şeirlərimin bir hissəsini, Laçın şəhidləri kitabını çıxardım. Elə həmin xalam oğlu Mirsaliyev dedi ki, İndi kitab oxuyan yoxdur, şəhidlər kitabı da çıxardıblar, mən həvəsdən düşdüm, bu fikrimdən vaz keçdim. Sonra yenə də kitab həvəsini yazmaq fikrindən maraqlandım, indi adlarını çəkməyəcəm. İki nəfər bu şəhidlər qəzetinin müxbirləri var idi, onlar mənə söz verdilər ki, kitab çıxardacaqsan, sənə kömək eləyəcəyin, belə eləyəcəyin. Sonra da adlarını da çəkmirəm, nəysə məni həvəsdən saldırar, belə qaldı. Sonra mən təsadüfən Balayar müəllimlə tanış olduq, o mənim şeirlərimlə məlumatı olandan sonra məni həvəsləndirdi ki, kitab çıxartmağa, jurnalın üzvü olmağa, bir yaradıcılığı davam edir. Əgər sizdə belə bir yaradıcılıq varsa, siz bunu niyə bu xalqın varı dövlətidir, siz bunu gizlətməməlisiniz və bu yaradıcılığı davam etdirməlisiniz. Mən də Balayar müəllimin sayəsində bu kitabların ərsəyə gəlməsində mənə çox köməkli edib, ona çox böyük minnətdarlığımı da bildirirəm. Çox gözəl. Yaradıcılığınızla tanış olduqda əsasən klasik poetik ənənələrə üstünlük verirsiniz. Müasir mühitdə sizi qan edir, müasir mühitə necədir baxışınız? Müasir mühitdə baxışım çox gözəldir.
Siz vətənsevən, vətənpərvər bir şair olmuşsunuz. Uzun illərdən sonra yurdumuz Laçın işğaldan azad oldu. Gözlərimiz aydın olsun. Laçında olmuşsunuz mu? Mən Laçında bəli olmuşam. Mənim bir qardaşım həkimdir. Almaniyada yaşayır. Özü də Qızılaypara cəmiyyətinin üzvüdür. O gəldi bura. Onun sayəsində biz gedib baxmışıq. Orada çox şeylər vəhşicəsində dağıdılmışdır. Hamısını öz gözümüzlə görmüşük. İnşallah o torpaqlara gedib, qismət olsun gedib o torpaqlarda görək, yaşaya bilək. Laçınla, doğma kəndiniz haqqında da yəqin ki, şeirləriniz var, vətənpərvər şeirləriniz çoxdur. Elə istərdim ki, vətənpərvər şeirlərinizdən oxuyasınız. Bəli, vətən deyəndə biz ana başa düşürük, ananın da vətən başa düşürük. Mən elə bir ana şeiri deyərdim. Buyurun. Elləri dolaşıb qayıdan zaman, anam pişvazıma çıxsa bəsindir. Uzun qollarını boynuma sala, öpüb sinəsinə sıxsa bəsindir. Həyatın dərdqəmi tükənib bitməz, qəlbimdən həsrəti yox olub bitməz. Ağrı acısına könlüm sevinməz, hicranı həsrəti yaxsa bəsindir. Ana sevgisinə ehtiyacım var, anasız heç kimsə olmur bəxtiyar. Ayrılıq dualar gözümdə tarimar, hər zaman üzümə baxsa bəsindir. Ana sevgisinin çiçəyi solmaz, anaya heç zaman xor baxmaq olmaz. Ana eşqi ilə ürəyim dolmaz, qəlbimə süzülsə axsa bəsindir. Ana bu dünyanın sirri səndədir, iki sevgim varsa biri səndədir. Sevginin yarası bu sinəmdədir, qəlbimə sancılan oxsa bəsindir. Müradim mənim, özünüzə ustaz seçdiyiniz və yaxud, necə deyərək, sevdiyiniz şairlərdən oxuyursunuzmu? Bəli, oxuyuram. Mənim Günlügar xanım adlı şairəmiz var. Özü də hərbi orduda xidmət edir. Onun qəşq şeirlərindən bilirəm. Sonra gözəl şairimiz, mən bu Türk dünyasının fərzəndiyəm. Özünü Türk dünyasının fərzəndi adlandıran Dilxəstə şairimiz var, haq verdi, çox qəşək şeirlər var, onun şeirlərindən də deyə bilərəm. Bir də həm yerim, bizim öz Laçın rayonunun Alxaslı kəndindəndir, Seyid Əsgər şairimiz var, onun da şeirlərindən də bilirəm, çox gözəl də qəşək şeirləri var. Mənim eşitdiyimə görə biz siz xeyli müddət Azərbaycanda olmamışsınız, yəni qəriblikdə yaşamışsınız. Bəli, mən 15 il Ukraynada, 3 il Rusiyada yaşamışam. Nəzər Sadıq, sizin məhəbbət mövzusunda yazdığınız şeylər də sadə, səmimi çox gözəldir. Elə istərdim məhəbbət mövzusunda da bildiyiniz şeylərdən, sevdiyiniz şeylərdən səsləndirəsiniz. Deyib qələm dolağının başına, mənə biraz yardan danış. Atəşimi söndürməyə, o sinəsi qardan danış. Qəlbimdə həsrətin dağı, susubdur eşqin dodağı. Ömrümün bu payı çağı, gecikmiş bahardan danış. Gözüm qalıb cəmalında, ağ buxaq qara xalında, nəfsim yox dünya malında, o sərvət o, vardan danış. Göylərdən emmiş bir mələk, yaxır canı, lələk, lələk, yaxasını açıb külək, dərilməmiş nardan danış. O bir güldür mən bir arı, ruhum uçur ona sarı, çiçəkləyib yanaqları bu ismətdən ardan danış. İstərdim ki, şeirlərə belə çox yer verək. İndisə bir şeirimi deyərəm, sən gözəl sən ay sarışın. Qurbanlığın canım olsun, yerin, yurdun, yanım olsun, səninlə dövranım olsun, sevib sevənlər barışsın, sən gözəlsən, ay sarışın. İpək saçların qızılı, xatırladır sarı gülü, baxışın qanlı qəzalı, əlin əlimə alışsın, sən gözəlsən, ay sarışın. Mavi gözlər bir cüddəniz, neynim mənə yaxın, əziz, bilirəm birdir dərdimiz. Qoy zaman bizə çalışsın, sən gözəlsən, ay sarışın. Dərdə salma Nurəddini, insaf et, pozma əxdini, qat dərdimə öz dərdini, dərdin dərdimə qarışsın, sən gözəlsən, ay sarışın. Çox güzəl Nurəddin mənim. Sizin başqa mövzularda da yazdığınız şeirlər çoxdur. İstərdim ki, elə öz başqa mövzularda olan şeirlərinizdən də... Qürub edib əyilib. Daha məni sən axtarma, arama, sənli günüm qrub edib əyilib. Dərddən, qəmdən, məlhəm olmaz yarama, sevgi gərək qarşılıqlı deyilib, sənli günüm qrub edib əyilib.
Nə sən sən sən, nə də mənim oçağım. Bir zirvəyəm, tüstülənir ocağım. Axı səni isidərdi qucağım. Neçə dərdə ömür gönüm yeyilib, sənli günüm qürub edib əyilib. Şair könlüyüm baharlıdır, yazlıdır. Laçın gölü ördəklidir, qazlıdır. Sevən ürək bilirsən ki, sözlüdür. Haqq aşıqı məclislərdə öyülüb, sənli günüm qürub edib əyilib. Nurəddinəm dağlar qoynu məskənim. Səni dedim, zaman-zaman səslədim. Ömür gödək, sən yubandın səslədim. Fani dünya iki yerə bölünüb, sənli günüm qürub edib əyilib. Çox güzel Nurəddin müəllim. Mən sizin kitabınıza nəzər saldım burada. Gözəl şeirləriniz var. İstərdim elə mən də sizin şeirlərinizdən birini səsləndirim. Tapa bilməzsən məni. İlmə-ilmə itmişəm. Bir həsrət əritmişəm. Səndən küsüb getmişəm. Tapa bilməzsən məni. Köklənən bir taram mən. Hər dərtliyə yaram mən. Zirvələrə qaram mən. Tapa bilməzsən məni. Arxamca yüyürərək, axtarma nəyə gərək, dünyadan köçüb ürək, tapa bilməzsən məni. Aparar məni qatar, sanma geri qayıdar, bu yollar səni yorar, tapa bilməzsən məni. Ardımca baxa-baxa, ümid etmə sabaha, ömür ötmüşdü daha, tapa bilməzsən məni. Tapa bilməzsən məni. Nurəddin müəllim, verilişimiz artıq yekunlaşmaq üzrədir. Elə istərdim ki, siz öz şeirlərinizdən birini yenə səsləndirəsiniz. Laçın torpağı, bütün Qarabağımız azad olmuşdu. Buna görə də şəhidlərimizin ruhu şad olsun. Bu torpaqların azad olmasında böyük əməyi olan ordumuzun başda Ali Baş Komandan olmaq şərti ilə onlara da öz təşəkkürümü bildirirəm. Allah Taala bizim Azərbaycanımızı qorusun. Baş komandanı, prezidentimizi də bizim üstümüzdən heç vaxtı əksik eləməsin. Allah onun o dəmir yumruğunu həmişə güclü eləsin. İndi şəhidlər haqqında bir şey, kuplet şey deyərdim. Dağlar tək ucadır sənin vüqarın, qafil xəzan oldu güllü baharın. Hünər dastanıdır döyüş yolların, vətən ətirlidir qeyrətin şəhid. Allah rəhmət eləsin şəhidlərimizə. Allah şəhidlərimizə rəhmət eləsin, ruhları da şad olsun. Doğmalarımız səbri versin. Qazilərimizə Allahdan şəfa diləyirəm. Buyurun. Şurub bir kupletdə prezidentimizdən oxuyum istəyirsiniz. Var ol baş komandanım, vətəndən güc alıb sənin qüdrətin, sönməz bir ocaqdır yurd məhəbbətin, uca zirvələr tək əyilməz mətin, var ol millətimin baş komandanı, heç vaxt yorulmasın döyüşən qolun, yağlar olsa da sağın həm solun, millətə şərəfdir qeyrətli yolun, var ol millətimin baş komandanı, yaraşır boyuna, sərkərdə adı, əzmin yenilməyən uca qaladı, ulu öndərimin şanlı övladı, var ol millətimin baş komandanı, qəlbində sevinclə döyünür ürək, bugün hünərinə öyünür vətən, qələbə ətirli yoluna əksən, var ol millətimin baş komandanı. Müzəffər elədin Azərbaycanı, yaşatdın illərə xoş həyacanı. Şöhrətin dolaşır bugün cahanı, var ol millətimin baş komandanı. Nurəddin müəllim, dəvətimizi qəbul edib gəldiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Sizə istər şəxsi həyatınızda, istər yaradıcılığınızda uğurlar arzulayıram. Çox sağ olun və mən... Əziz tamaşaçılar, bununla da sənə demədiklərim verilişi sona çatdı. Gələn verilişlərdə görüşənədək. Çox sağ olun.